Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Şairə Nazilə Səfərli anası ilə bağlı paylaşım edib. Canım anam, bir saat şəkillərin içindən tək şəkilini axtardım ki, paylaşımı tapa bilmədim. Hər yerdə atamla birlikdə çəkmişəm səni. 44 ildir atamın ömrü yoldaşısan, onun vuran qolunun təpərisən. Bu həqiqətdir ki, valideyn seçmək kimi bir seçimim olmayıb. Məcburi birinci dərəcəli qohumlarımsınız. Belə deyim, payıma siz düşmüşsünüz. Allah məni sizin kimi valideynlərə evlad olaraq yaradıb. Çox xoşbəxtən ki, məhz siz mənim valideynlərimsiniz. Bugün 63 yaşım tamam olur. Borcumu ödəyə bilmərəm. Amma Allah mənə yol versin, sizin qulluğunuzda çox dayanım. Doğum günün mübarək zəhmətkeş anam. Haqsızlıqlara sinə gəlmiş illər yorğunu anam. Çox yaşa, sağlam yaşa, deyə Nazilə Səfərli paylaşımına qeyd edib.